Mil Muğan Regional Təhsil İdarəsinin Təşkilatçılıq ilə Kariyera və Psixologiya Mərkəzinin isim layihəsi çərçivəsində İsmayıllı rayonunun ibtidai sinif müəllimləri üçün İsmayıllı rayon Uşaq Gənclər İnkişaf Mərkəzində təlim keçirilib. Təlimdə 300 nəfərədək ibtidai sinif müəllimi iştirak edib. Təlimin əsas mövzusu şagirdlərin dərslərə marağının artırılması və dərsləri daha yaxşı mənimsəmələrinin təmin edilməsi olub. Regional Təhsil İdarəsindən bildirilib ki, təlimdə kariyera psixologiya üzrə mütəxəssis, ABŞ-nin Milli Kariyera İnkişafı Assosiasiyasının üzvü, Dövlət İmtahan Mərkəzinin abituriyentin bələdçisi kitabının və isim metodikasının müəllifi Samir Vəliyev ibtidai sinif şagirdlərinin düzgün inkişaf yolları barədə vacib məqamlara toxunub. Valideyn səhvləri və bu səhvlərin fəsadları barədə danışan Samir Vəliyev şagirdlərin dərslərə köklənə bilməsi üçün hədəfin necə formalaşdırılması, həmçinin şagirdlərin dərsləri daha yaxşı mənimsəməsi üçün effektiv üsullar barədə müəllimlərə əhəmiyyətli tövsiyələr verib. Qeyd edək ki, isim layihəsində aktiv iştirak edən müəllimlər layihə müəllimi adını qazanır və onlar öz şagirdlərini isim metodikası ilə inkişaf etdirir. Sonda təlimin mövzusu ilə bağlı iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Biz İsmailin müəllimləri çox sevinclə bu tədbirdə iştirak etdik. Belə tədbirlərin keçirilməsi bütün regionlarımızda olması çox uğurlu və məqsədə uyğundur. Çünki hər bir müəllim öz üzərində inkişaf etməlidir, öz inkişafını daimi dəstəkləməlidir. Təhsilimizin bir növrəsi bilirsiniz ki, ibtidai siniflərdən qurulur və ibtidai siniflərlə bağlı əsas iki problemimiz var bizim. Bir, şagirdlərin dərslərə köklənməsi, iki, şagirdlərin dərsləri mənimsəməsinin təmin olunması və Kariyera və Psixologiya Mərkəzinin isim layihəsi məhz bu problemləri aradan qaldırmaq üçün həyata keçirilir. Layihə artıq 3-cü ildə keçirilir. 2 il Sumqayıt şəhərində pilot olaraq həyata keçirilib. Artıq bu ildən bölgələrdə də keçirilir və nəticələrimiz çox yüksəkdir. Valideynlərin çox böyük marağı var. Yəni şagirdlərin böyük hissəsi bu layihə vasitəsilə dərslərə köçənirlər, dərslərə daha yaxşı qavrayırlar və öz potensiallarını açırlar.